Bu nə münasibətdir? Bu nə oyundur? Bu nə saxtakarlıqdır? Bu nə yalandır? Bu nə pis görmədir? Əvəzeynalı çağırmayıbsan, lap yaxşı. Əvəzeynalı şüşə getməyəndə uşaq görüşündə şey olmayacaq. Nə iddiadı? Nə bilməm nə yoxuydu, bahar çıxmırdı. Olmayacaq. Qardaş, getmirəm. Sizin olsun, qurban olum sizə. Mənim yaxandanı düşün sadəcə. Sizin olsun. Heç bir görüşə çağılmayın. Vallah çox səmimi deyirəm. Mən olduğum yerdə sözümü deyən adamam. <coughs> mən Ağdam səfərində görüşəndə əziz tamaşaçılar Nikmət dedi ki, "Bəs Əvəz müəllim, görürsən, danışdıq. Lətif də Azərbaycan dilini bilir, Lətif danışır, gözəl danışır." Dedi ki, "Va görürsən Əvəz müəllim, mən dili yaxşı danışıram." Çünki mən həmişə demişdim ki, bunlar çox dil bilir, amma millətlə dil tapa bilmirlər. Dədim ki, Hökmat müəllim, o da deyəsən xoşuna gəlməmişdi. Bizim balaca gənc diktatora oxşuyan cavanımız. Ondan diktator də olmasın. Deməli, <coughs> dedim Hökmat müəllim, mən belə danışmağı nəzərdə tutmuram. Mən xalqın dilini öyrən deyirəm. Mən bu gün bir şeyə əmin oldum, Azərbaycan, əziz Azərbaycanlılar, əziz dinuşaçlarımız. Hökmat Hacıyev, heç bir zaman sən heç bir zaman bu xalqın dilində danışa bilməyəcəksən, Hökmat. Sən bu xalqın dilini heç bir zaman bilməyəcəksən. Baxmayaraq qədər gözəl danışırsan, təbəssümlərin var, mən başqa şey deyirəm. Xalqın dilini bilmək lazımdır. Bu gözəlin millətidir, bu əziz millətindir, bu möhtəşəm millətindir, bu şahanə millətindir. Dilini bilmək lazımdır. Sən əvəzeynallıya şərait məklə o dili bilməyəcəksən. Sən o dili öyrənməyəcəksən heç bir zaman. Sən gedib orda, burada bu balaca boyunla, bu az səlahiyyətinlə Hər yerdə aləmi qarışdırır. Bu əvəz zənnallı kimdir? Sorursunu sorursan. Mənim sənin yaşın qədər jurnalist təcrübəm var. Yaşın qədər. Ayıb deyilmi? Biz jurnalistik. Ha? Xosun-xosun onlarla, onunla görüşsən, bununla görüşsən, xosun-xosun orda, burada. Ha, mən sənə canlı yayında dedim ki, çağır, çağır bizi də. Gör qarnımızın dərdi nədir? Canlı yayında dedim, "A kişi, Hodr meydan de." Kimin səlahiyyətini kimə qarşı istifadə edirsən? Kiminə səlahiyyət? Kimin danışığıdır, kimin öyrətməsidir? Əli Həsanovla mə bir əlaqəyim var. Mənnə də Əli Həsanov belə olub, mənnə Ramiz Mehdiyev belə olub. <coughs> onların hakimiyyəti, onların bütün əlində olan vasitələrlə mənim üstümə onlar gəliblər. Mən çox üzr istəyirəm, ona bir barada şərh verəcəm, diqqətan qulaq asın. Əgər vəzifədən dəyişirsə, adamlar da doğru dəyişirsə əvə zənalı münasibət əvvəl kim qalırsa bu deməkdir ki səbəb o dəyişən adamlar deyil. Bu adamları idarə edilən yuxarıda duran kimdir? Kimdir bu? Ya İrəm Əliyevdir, ya Mehman Əliyevdir, ya Fədalə Əskərov, başqası yoxdur burada. Çünki eyni münasibət indi ki bu dediyim nasib Rəmis Mehdiyevdə olubdu deyil? ala sərf etdirdin, də səndə də var. Fikir verin. İndi çıxıb, alət o çıxıb, ramzmet o çıxıb. Amma əvəz edilmələə münasibət davam eləyir. Demə səbəb nədir? Səbəb ki, yerində qalanlarda kimdirsə, bunlar üzərində. Bu da <laughs> fədaləscərovdur, dostlar. Fədaləscərovdur. Dəqiq inan, mən əmin olum ki, Nəməliyev də məlumatlandıran, yoldan çıxardığını başa salanını gönləndirən hamısının e, bizə dəqiq məlumat var ki, bu Əli şey, Şeyx Ərşin oğlu, Murtuz oğlu Fuad Ələsgərovdur. E, Sən də gəlirsə, ya bir bağım var, Vüqar Əliyev vasitəsilə Ələsənovla Yobil pağını var. Başqa cür ola bilməz, qardaş. Sən məndən niyə belə mənim haqqımda belə prezidentə danışlar ötürürsən? Yalan informasiyalar verirsən. Jurnalistlərini gözünə baxa-baxa deyirsən ki, Əvəz Zeynalı bizlə işləmək istəmərdi. O məğliyə gələn bir sürü söz. Onun namusunu elən Əvəz bəy. Bə, bu bə, bu efirdə gördüyük yaramazdır həsrət vətənda. Və bu fədalatçıdır. Bu ləyəgsiz balçaq adam neçə illər bizim millətin başına müsibətlər gətirir. Ordumuzun başnasına, müsibətin də məəlliflərindən biri odur. Azərbaycan jurnalistikasının mənfiyləndə odur və vəzinin altında həbslətdirən də odur. Fuad Rəscalıoğlu oğlu. Dədəsi də rüşvət xoruydu. Dədəsi də haram edibdir ömrü boyu universitetdə. Bunu bütün hüquq fanı və zoğun tələbələri bilir. Özü də arvadının da qızının da alt paltarını başqa kişilərin pulu ilə alan dəyüzün hekayəsidir bu izləməmizdə. Xalq bu adamı tanıma aldı. Bunun qədər alçaq nanəzib adam yoxdu. Xalqın 1 nömrə düşmənlərindən biri budur və günlərin bir gün İlhaməliyevi devriləndə xalqın ayağı altı qalandə İlhaməliyevə şəxsə iradəsuddan itamlardan biri də belə yaramaz bir adamı Uzun dillər hakimiyyətdə saxlaması vuracaq, görəcəksiniz. Amma Pərt oğlu ola. Niyə? Biz Medianlığın uğrunda savaşırıq. Bu savaş həmişə davam edəcək. Sən olmayacaqsan, Hişmat Hacı. Bax, eləsən oğ yoxdur. Bax, Ramiz Mətiev yoxdur. Sən də olmayacaqsan. Amma Azərbaycan dövləti olacaq. Azərbaycan mediyası olacaq, Azərbaycan mətbuatı olacaq. Bu görə başımda öləcəm. Ölümüm də sizə problem olacaq. Mənim ölümüm bu millətin qəlbində sizi əbədiyyətə qədər məhkum eləyəcək. Bunu biləsiz. İnşallah. Sonları dəfn edirsən bizlə bir yerdə Tarıx Məbəzi, Tarıxın Allah qaptar.